Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanınmış vəkil Şəfiqə Nağıyevanı avtomobil vurub. Oxu24.com Show News'a istinadən yazır ki, hadisə vəkil Tarix Əliyevin doğum günü məclisindən çıxarkən avtomobil yolunu keçəndə baş verib. Digər qonaqlar vəkili avtomobili ilə hospitala aparıb. Olay vəkilin özü ilə əlaqə saxlamağa çalışsa da telefonuna cavab verən bəy Nağıyevanın hazırda yanında olmadığını, hadisədən məlumatsız olduğunu bildirib.